Salam Sabirə xanım. Ahəngdə xoş gördük sizi. Necəsiz? Sağ olun, yaxşı olasız. Sabirə xanım, bu dünyada yalan da var, doğru da. Kimisə incitməmək üçün yalan danışmısınız. Yadınızdadır? İstəyərdim yadınızdadırsa bunu bizə danışasınız. Bəxtiyar Vahabzadə, axı dünya fırlanır. İnsanlar səhv iş gördüyüdə günahı zəmanənin üstünə yıxırlar. Amma demirlər ki, zəmanə eynidir, biz insanlar dəyişmişik. Siz necə düşünürsünüz? Bəs siz bu dünyanı necə görmək istərdiniz? Sabirə xanım, oxumaqla, mütaliə ilə aranız necədir? Boş vaxtlarınızda kitab oxuyursunuz. Poema necə? Buyurun.
Ramiz Rövşən. İnsan dünyanın yükünü nə qədər daşıya bilir? Deməli, insan çox dözümlüdür. Heç bir zaman yükünüz ağır olmasın. Çox sağ olun, Sabirə xanım, dəvətimizi qəbul edib gəldiyiniz üçün.